Uşaqlar, hidroliz tuzların su ilə qarşılıqlı təsir reaksiyasıdır. Yəni biz normal tuzların tərkibində H müsbət və OH mənfi ionlarının olmamasına baxmayaraq, onların su mühitində, yəni suda məhlullarının qələvi, tur və ya neytral reaksiya göstər göstərməyini müşahidə edirik. Yəni baxmayaraq ki normal duzların tərkibində H müsbət, yəni hidrogen və hidroksid ionları yoxdur, lakin onların suda məhlulları qələvi tur və neytral reaksiya göstərir. Duzların suda məhlullarının bu xüsiyyətinə biz deyirik hidroliz, hidro su, lizis parçalanma. Hidrosub, lizis də parçalanma. Deməli Duzlu əmələ gətirən ionlar ilə su molekullarının qarşılıqlı təsir nəticəsində zəif elektrolitlərin əmələ gəlməsi ilə gedən reaksiyalara duzların hidrolizi deyilir. Duzların hidrolizinə belə bir tərif verirəm, təkrarlayıram. Duzlu əmələ gətirən ionlar ilə su molekullarının qarşılıqlı təsir nəticəsində zəif elektrolitlərin əmələ gəlməsi ilə gedən reaksiyalara duzların hidrolizidir. Deməli bu tərifi biz biraz da sadələşdirə bilərik. Elə duzların su ilə parçalanması. Su ilə qarşılıqlı təsir kimi yadda saxlaya bilərsiniz. Bax, bir neçə maddə var. Mən bunları kolbaya yığsam, tutaq ki, burada kalium xlorid var. Kalium xlorid kalium hidroksiddə kalium hidroksiddə Yəni kalium hidroksid güvətli əsasdır və HCl-dan əmələ gəlir. Yəni güvətin əsaslan güvətli turşudan əmələ gələn duz olduğu üçün bunun məhluldakı yaratdığı mühit neytraldır. Yəni 3-cü kolbaya, işarə etdiyim kolbaya uyğun reaksiya göstərir. Və yaxud kalium sulfata da baxsam, kalium hidroksidlə sulfat turşusundan yaranan duzdur bu. Yenə də güvətli əsasla güvətli turşudan əmələ gələn duz olduğu üçün neytral mühitdir. Natrium karbonata baxsam isə natrium hidroksid güvətli əsasdır, karbonat turşusu isə zəif turşudur. Güvətli əsas və zəif turşudan əmələ gələn duz hidrolizə uğrayanda əsas güvətli olduğu üçün mühit nədir? Əsası mühit olur və yaxud deyirəm qələvi mühit olur. Bir nümunəyə də baxaq. E, məsələn, ferrium xlor 2. Ferrium xlor 2 dəmir 2 hidroksidinə bilirsiniz ki, dəmir 2 hidroksid get-gedə qonurlaşan yaşıl-tullu rəngdə çöküntüdür. Yəni zəif e, əsasdır. Xlor turşu isə güvətli turşudur. Zəif əsas və güvətli turşuda nəmələcələr duz olduğu üçün dəmir 2 xlorid Burda yəni mühit turş mühit olacaq. 2-ci kolbaya uyğun isə ferium xloridini götürdüm. Hidroliz zamanı mühitin reaksiyası duzu əmələ gətirən müvafiq turşu və əsasın təbiəti ilə, yəni H müsbət və OH mənfi ionlarının qatılığı nisbəti ilə müəyyən olur. Təbii ki, əgər məhlulda H müsbət ionlarının qatılığı OH- ionlarının qatılığına bərabər olarsa, onda deyirəm burda mühit nədir? Neytral. Neytral. Və ya q H müsbət ionlarının qatılığı OH- mənfi ionlarının qatılığından çox olarsa, onda mühit burda olacaq turş, çünki H müsbət ionu bilirsiniz ki, turşuluğun göstəricisidir. Eyni zamanda H müsbət ionlarının qatılığı OH- mənfidən kiçik olarsa, pH mənfi də qələbiliyin göstəricisidir. Ona görə olacaq qələvi mühit. Mühitin xarakterini hidrogen göstəricisi, yəni pH ilə göstəririk. pH 7-yə bərabərdirsə neytral mühit, 7-dən kiçik-kiçikdə turşu mühit, 7-dən böyükdürsə əsası xassədir. İdolsinə görə mən duzları 4 dənə qrupa bölürəm. Qüvvətli turşu və qüvvətli əsasdan amələ gələn duzlar. Bunları qeyri-züh birləşmələri mühüm siniflərindən bilirsiniz. Sadəcə bir təkrardır bu. Qüvvətli turşu və qüvvətli əsasdan amələ gələn duzlar. Nitrat, sulfat, xlorid, bromid, yodid qüvvətli turşulardır. LiOH, NaOH, KOH, RbOH, CsOH fikir verisiz 1-ci və 2-ci qrup elementlərinin əmələ gətirdiyi ağxlar hidroksidlər güvətli əsaslardır. Deməli güvətli turşu ilə güvətli əsasdan əmələ gələn duzlar. Bunlar hansı olacaq? Taş olacaq natrium nitrat. Kaliyum xlorid, kalsium bromid. 2-ci deyirəm güvətli turşu ilə zəif əsasdan əmələ gələn duzlar. Təbii ki, zəif əsas əmələ gətirən metallar, berilium, maqnezium, sink, alüminium. Ötən dərsimizdə sizə bunların çöktüntülərinin, e, yəni rənglərinin kimi hər birini analiz eləmişik. Yəni bunların əmələ gətirdiyi hidroksidlər zəif əsastır. Yəni güvətli turşu ilə zəif əsasdan əmələ gələn duzlar. Məsələn, tutaq ki, sink sulfat. Sink hidroksid zəif əsastır, sulfat turşusu isə güvətli turşudur və ya qəbul edirəm alüminium xlorid güvətli turşu ilə zəif əsasdan əmələ gələn duzlar. Üçüncü zəif turşu və güvətli əsasdan əmələ gələn duzlar. Turşuları indi zəif götürürəm. Sulfid, karbonat, sulfid, silikat, qarışqa turşusu, sirçe turşusu. Bunlar nədir? Zəif turşulardır. Güvətli əsaslarda yenə litium hidroksit, natrium hidroksit, kalium hidroksit vesaire. Demek ki, zayıf turşu ile bu üvvetli əsasdan əmələ gələn duzlar, məsələn, natrium sulfid və yaxud kalium sulfid. Nihayet dördüncü isə zayıf turşu və zayıf əsasdan əmələ gələn duzlardır. Zayıf turşu və zayıf əsasdan əmələ gələn duzları da, məsələn, belə göstərə bilərəm. ə e, deyək ki sink sulfid. Sink hidroksid də e, zəifdir, H₂S də zəifdir. Ona görə sink sulfid nədir? Zəif əsas və zəif turşudan əmələ gələn duzlardır. Belə bir istəyə baxıram. Hansı sıradakı duzların hidrolizindən qələvi mühit yaranır? Deməli mən bu duzları analiz etməliyəm ki, bu duzun tərkibində Ə, yəni bu duzu əmələ gətirən əsas qüvvətli olub turşu zəif oldu. Yəni A bəndinə baxıram. Xlorid turşusu güclü turşudur, turşu zəif olmalıdır. Silirəm A bəndini. Nitrat güclüdür. Silirəm. Karbonat, sulfid, silikat zəif turşular olduğu üçün onları saxlayıram. Amma əsaslar natrium, kalium güclü əsaslardır. Ona görə doğru cavab C. biz təqdim etdiyimiz bu tuzlar qrupunun ayrı-ayrı hidrolizini gərəyi nəzərdən keçirdik. 1. deyirəm ki, güvətli turşu və güvətli əsasdan əmələ gələn duzlar, məsələn, natrium sulfat, kalium sulfat, natrium tartarçin nitrat, kalium nitrat və s. hidrolizə uğramır. Mühitni qeval olur. Lakmus öz rəngini dəyişir. Biz bilirik ki, lakmus indikatordur. Özü bənövşəyi rəngdədir. Turşunun təsirindən qızarır, qələvinin təsirindən göyərir. İndi bu güvvətli turşu ilə güvvətli əsastır. İkisi də güvvətlidir. Burada pH dəyişmir pH də eşmid, nə H müsbət ionunun üstünlüyü ilə danışa bilərsiz, nə OH mənfinin, bunların hər üstünlüyün bir-birinə bərabər olduğunu deyə bilərik. Düzdür, testlərdə elə götürürük. Əslində bu düzgün yanaşma deyil. Ən dolğunu budur ki, güvətli turşu ilə güvətli əsasdan əmələ gələn duzlar, uşaqlar, hidrolizə uğramış. Güvətli əsas və güvətli turşudan əmələ gələn duzlar hidrolizə uğramır. İkinci, güvətli turşu və zəif əsasdan əmələ gələn duzlar. Güvətli turşu məsələn sulfatı götürürəm, zəif əsasdan tutaq ki, sinki götürürəm, dəmir götürürəm. Bunlar da hidrolizə uğradıqda güvətli turşu və zəif əsasdan əmələ gələn duzlar hidrolizə uğradıqda e, mühit olacaq tur. Çünki turşuya görədir. Gəlin yoxlayaq. Məsələn Sink sulfatın mən hidrolizinin tənliyini yazıram. Su ilə reaksiyasını yazıram. Burdan alacam sink soh2 çöküntüdür. Üstəcə H2SO4. Mən bunu ionlara ayırsam, sink 2 müsbət üstəgəl SO4 2 mənfi dəriyə suu sinki troksidə ayrılmıram, ayrılmıram, çünki çökrıntüdür. 2H müsbət SO4 2 mənfi. Məhlulda H müsbət ionlarının mövcudluğu məhlulda turşluğun olması deməkdir. Deməli nə olur? Qüvvətli əsas və ə, qüvvətli turşu və üzr istəyirəm zəif əsasdan əmələ gələn duzlar Hidrolizə uğrayır, mühit nə olur? Turş. Və yaxud latmışıb, rəngi nə olur? Qızarır. Məsələn, bax eyni güvətli turşu ilə zəif əsasdan əmələ gələn duzlara aid bizə belə bir sual verib. Deyir ki, misxlorid duzunun suda məhlücünə xas ifadələr doğrudur. Qələvi mühit yaradır sərt Şünçü buna mana gətirən əsas səyfə əsasında qələvi mühit yarada bilməz. Turş mühit yaradır. <coughs> Elektrik cərəyanı keçirmir, keçirir, tükündü deyil ki. Elektrik cərəyanı keçirir. Deməli yalnız nə oldu? 2 oldu. Və yaqır. Əgər bunu bu şəkildə müəyyən edə bilmirəmsə, dərhal mis xloridin məsu ilə reaksiyasını yazıram. Alıram burda mis OH2 üstə gələsə hə olur. Yəni mis 2 müsbət üstə 2 xlor mənfi üstə gəl, su. Burdan aldım misOH2 çöküntüsü. üstə gələsə 2H müsbət üstə gəlsin 2 xlor mənfi. Deməli, xlorları silirəm. Nə qaldı? H müsbət. H müsbət yolu da nədir? Məhlulda turşuluğun göstəricisidir. Deməli, mühit turş olur. Belə testin cavabı üzrə də yeganə doğru cavabdır. Güvvətli əsas və zəif turşudan əmələ gələn duzlar Güvvətli əsas və zəif turşudan əmələ gələn duzlar hansılardır? Natrium 3PO4, Kalium 3PO4. Bəzən testlərdə sizi çaşdırmasın, düzdür, hidrolizdə biz ortofosfatı zəif turşu kimi götürürük, amma əslində ortofosfat turşusu orta güvvətli turşu kimi gedir. Natrium karbonat, kalium karbonat, yəni güvvətli əsas və zəif turşudan əmələ gələn duzlar. Qələbə mühit verəcək lakmus göy rəng alacaq. Gəl bir nümunə yazaq buna aid. Məsələn mən ıı, natrium 2S-in su ilə reaksiyasını yazıram. Hidroliz reaksiyasını yazıram. Burdan alıram natrium OH + H2S. Təbii ki bu H2S qazdır, ionlara ayrılmayacaq. Natrium OH ionları ayrılanda OH mənfini görəcəksiniz burada. Deməli nədir? Mühit qələvidir, lakmus göy rəngə boya. Zəyif əsas və zəyif turşudan əmələ gələn duzlar, NH4Cl, NH4CO3, Al(OH)3, Cr(OH)3 hidrolizə daha asan uğrayır. Mühit əsasən nə olur? Neytral olur. Deməli biz duzları 4 qrupa böldük. Bə indi gəlin baxaq. Natrium sulfidin hidrolizinin reaksiyasına. Mən bunu bəlkə birbaşa yazdım. İndi bax əslində bu, bu şəkildə getməlidir. Yəni mərhələlər ilə gedəcək. Natrium 2S üstə gəl H2O. Natrium H2O üstə gəl natrium OH. İyonlara ayırdım. Natriumu var ixtisar edirəm. Na+ bu natriumdur. Deməli S2- mənfi, üstə gəl su H+ - üstəcə OH- mənfi. OH- mənfi də bizə nəyi göstərir? Qələvi mühitin olduğunu göstərir. Gəlin duzların hidrolizi zamanı hansı mühit yarandığına aid qəbula düşmüş belə bir suala baxalım. Dövlət İmtahan Mərkəzinin test toplusundan da bu sualda yenə. Deməli, birinci duz K2CO3 verir. H2CO3 zəif turşudur, kalium hidroksid güvətli turşudur. H2CO3 zəif turşudur, kalium hidroksid isə güvətli əsasdır. Deməli bu güvətli əsas və zəif turşudan əmələ gələn duzdur. Güvətli əsastan əmələ gəldiyi üçün mühit burada qələbə olacaq. Qələbi, qələbi B və C variantını burdan silirəm. 2-ci Yenə natrium OH güvətli əsasdır. H2SO3 sulfit turşususa zəif turşudur. Ona görə mühit yenə qələbə olacaq. A bəndə çıxdı. NH4NO3 HNO3 güvətli turşudur. NH4OH da zəif əsasdır. Bunu biz nə dildik? Naftal spirti. Hətta deyincə dərhal amonyak və suya parçalanır. Ona görə nədir? Mühit burada da nə olacaq? Turşu olacaq. Doğru cavabınız sizin D bəndidir. Növbəti suala baxıram. Yenə 1 2 3 rəqəmlərinə uyğun sıralamadır. Duzun sudan məhlulunda yaranan mühiti sizdən soruşur. Baxın, bunlar uşaqlar hamısı qəbul imtahanlarına düşmüş suallardır. E, yəni hər birinə toxunuruq, fikir verin. E, İnanınamışam, bunları gətirib versəniz çətinliyiniz olmayacaq. Birincidə turş mühüt. Turş mühüt. Deməli turş mühit verən oduz olmalıdır ki, o güvətli turşu ilə zəif əsasdan əmələ gəlsin. Ona cavab verir B və C. HCl4 və HCl-o güvvətli turşudur. MSOH2 və NH4OH zəif əsasdır. Deməli, 1-ə götürəcəm B və C-ni. A bəndi, D bəndi və E bəndi sil. İcidə deyir neytral mühitdir. Neytral mühitdirsə 2-yə. İcidə neytral mühitdirsə mühüddürsə... mühüddürsə... kalimini oxdur. Bəli, D-dir qüvvətli əsasından yaranan, qüvvətli turşudan əmələ gələn duzdur. Qələvi mühitdə qüvvətli əsas və zəif turşudan əmələ gələn, axırincisi də A bəndidir. Deməli, doğru cavabımız bizim oldu nə? C variantı. Uşaqlar, indi mən sizə duzların hidrolizinin ardıcıllığını deyəcəm, elektroliz mövzusu. elektroz mövzusuna gəlin baxaq elektroliz Elektroliz. Elektroliz elektrolit məhlulundan və ya əlintisindən sabit elektrik cərəyanı keçirdikdə elektrodlarda baş verən oksidləşmə, redüksiya reaksiyalarıdır. Belə bir elektroliz vannamız var. Yəni buna elektrodlar salınır, katod, anod, kationlar gedəcək katod tərəf, anionlar gedəcək anod tərəf. Yəni bunlarla biz əvvəlki dərslərdən də tanışıq, hissə-səsə mövzusundan da. Bir sözlə elektrolit, elektrod mə anlamında və ərintisindən sabit elektrik cərəyanı keçirdikdə elektrodlarda baş verən oksidləşmə-reduksiya reaksiyasıdır. Birincisi mən yazıram elektrolitlərin ərintilərinin elektrolizi. Ərintilərin elektrolizi dedikdə, elektrodların ərintisindən sabit elektrik cərəyanı keçirdikdə elektrik prosesi, yəni elektroliz prosesi baş verir. Ərintilərin elektrolizində həmişə katodda kation redüksiya olunur, anodda isə anion oksidləşir. Aydındırmı? Katodda məsələn natrium müsbət 0-a düşüb, xlor mənfidə 0-a düşüb. Yəni natrium xlor Biz ümumi yazırıq ki, elektroliz erintilə parçalandı, katodda natrium verdi, anodda xlor verdi. Bu şəkildə yadda saxlasanız kifayət edəcək. Bunları da bilin, lakin testlərdə əsas bunlar olacaq. Natrium ohaşə baxsam, natrium ohaşın elektrolizində katodda natrium alınacaq, anodda oksigen alınacaq. Katodda natrium Anodda isə oksigeni görəcəksiniz. Natrium xloridin ərintisinin elektrolizini ümumi yazıram, mis bromidi yazıram, natrium floridi yazıram və s. Yəni ərintilərin elektrolizi təxminən bu şəkildədir. Natrium bromid məhlulunun elektroliz zamanı anodda, katodda hansı ion redüksiya olur? Natrium bromid Asyon redüksiya olunacaq, natriyun özü. Elektrolitdə suda məhlulların elektrolizinə baxsaq, ərintilərin elektrolizindən demək olar ki, duzun parçalanmasını görürüz. Beketovun ki, kimyəvi elementlərin aktivlik cədvəlini yazırsınız. Lithium, kalium, kalsium, natrium, magnezyum, alüminium, sink, xrom, demir, nikel, qalay, qurğuşun, hidrogen, biz, cıva, gümüş, platin və qızıl. Deməli, katodda kationların redüksiya olunma ardıcıllığıdır. Deməli, bu soldan sağdan sola doğru deyək nə də artır. Yəni aktiv metallarda nə olur? Katodda hidrogen ayrılır. Orta aktivlərdə həm hidrogen ayrılır, həm metal ayrılır. Passivlərdə isə metalın özü ayrılır. Nə deməli? Dü nümunələrlə mən sizə bunu göstərəcəm. Demək, qaydığa elə yazım bunu. Deməli, məsələn, aktiv metalların sulu məhlulların elektrozin yazıram. Məsələn, natrium xlor dəgər H2O. Elektroliz. Katodda hidrogen ayrıldı. Anodda xloral alındı. Bir də alındı natrium hidroksid. Katodda hidrogen, anodda xlor, bir də gələb aldı. Ortaq div metalların elektrolizini yazsam Məsələn, yazıram dəmir sulfat. Duzun elektrolizindən katodda həm dəmir ayırıram, həm hidrogen ayırılır. Anodda oksigen ayırıram. Bir də duzun tərkibində hansı turşu qalığı varsa, həmin turşunu alırıq görürsüz. Reaksiya həcmi böyük ola bilər, amma rahat şəkildə yaza bilərik. Yəni metalın özünü alıram, hidrogen alıram, oksigen və turşu qalığınınla uyğun turşunu alıram. Passiv metallarda isə, məsələn, mis nitrat yazsam, burada yalnız metal ayıracam. Görürsüz yazılmışı burada özləri oksigen ayıracam. Duzun tərkibində hansı turşu qalır? Nitrat turşusu. Burdan da alacam nitrat turşusu. Və ya x dəz dostlar, belə də edə bilərəm. Tutaq ki, çox vaxt görmədiyiniz bir duz formulu yazıram. Tutaq ki, qalay brom 4. Qalay görəm orta aktiv metaldırsa, bu elektroliz etdikdə su məhlulunda. Katodda həm qalay alacam, am hidrogen alacam. Anodda oksigen alacam. Burda hansı turşu qalır? Bromiddir. Bir alacam bromiddir. Məncə sualınız olmamalı bu hissədən. Yenə bax təkrar bizə deyir. Mən yazanları burda təkrar slaytdan göstərir sizə. Yəni H2, Cl2 və qələbi Yəni aktiv metalların oksigensiz duzları. Aktiv metalların oksigensiz duzlarının elektrolizindən katodda hidrogen aldım, anodda xlor aldım və qələbətdir. Oksigenli duzların elektrolizindən belə uzun lazım deyil. Yalnız suyun parçalanmasını qeyd etsəniz kifayətdir. Yəni katodda hidrogen, anodda oksigen alınması ilə müşahidə olunur. Qələvlərin özlərinə sulu məhlullarının elektrolizi yenə oksigenli duzların elektrolizinə oxşar gedir. Görürsüz, qələvi olduğu kimi qaldı. Burdan da deyə bilərik ki, suyun parçalanması gedir. Passiv metalların oksigensiz duzlarının elektrolizi ərint, yəni sulu məhlulun elektrolizi ərintinin elektrolizi ilə demək olar ki, eyni gedir. Sulu məhlulun elektrolizi, ərintinin elektrolizindən demək olar ki, eynidir. Görürsüz, su heç bir dəyişikliyə uğramadı, mis və xlorid oldu. Aktiv metalların oksigenli duzlarından da katodda yalnız metal alındığını, anodda oksigen və duzun tərkibində hansı turşu balığı varsa, burada görürsüz SO4-dür, sulfat turşusu almışıq, burada NO3-dür, bizdə nitrat turşusu almışıq. dostlar ben de...